əməkdar artist Muğam ifaçısı Süleyman Abdullayevin oğlu Cümşüt Abdullayev həbs edilib. Bu haqda xanəndənin özü danışıb. O açıqlamasında oğlunun məhkəmə tərəfindən 3 il azadlıqdan məhrum edildiyini bildirib. Vəziyyətim çox pisdir. Oğlum Cümşüdə məhkəmədə 3 il iş verdilər. Ötən il Cümşüt qayını ilə dalaşmışdı və onu bıçaqla vurmuşdu. Bir müddət idi istintak gedirdi və dünən məhkəmə qərarını verdi. Heç məhkəməyə də getmədim. Elə yaxınlarım, övladlarım getmişdi. Çox çalışdım ki, həbs edilməsin, amma mümkün olmadı. Cümşüd evimdə saxlayıb böyütdüyüm məcburi köçkün ailəsinin qızını aldım. Amma axırda mənlə düşmən oldular. İndi iki nəvəm atasız qaldı. Allah səbir versin bu üç ili dözüm. Həyat yoldaşım da bir neçə il öncə dünyasını dəyişib, tək yaşayıram. Elə o vaxtdan mənə qızım baxır.